Sumqayıtda silahlı və evlərdən oğurluqlar edən şəxslər saxlanıblar. Corat qəsəbəsində keçirilən əməliyyat zamanı əvvəllər məhkum olunmuş 46 yaşlı Sərdar Heydərov saxlanıb. Ondan Kalaşnikov markalı avtomat, patron darağı və 36 patron aşkar olunaraq götürülüb. Həmçinin son bir neçə gündə keçirilən tədbirlər zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 15, evlərdən və avtomobillərdən oğurluqlar edən 2 nəfər də saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.